Hey uşaqlar, adım Tamara və mən sizi New York'dan salamlayıram. Və yəqin ki, artıq başa düşdüyünüz kimi çoxdandır istədiyiniz vlog olacaq. Axırıncı vlogumu baxmayanlar üçün deyim ki, gördüyünüz kimi mən hal-hazırda öz adətən yaşadığım New York şəhərindəki mənzilimdə deyiləm. Bildiyiniz şəhərdəki vəziyyətə görə biz New York ştatının şimali tərəfinə qaçdıq və burada uzaq kəndlərdən birində yaşayırıq və mən uzaq kənd deyəndə şişirtmirəm. Ən yaxın ərzaq mağazasına çatmaq üçün bizə 40-50 dəqiqəlik maşınla yol getmək lazımdır. Hətta bu yaxınlarda Instagramda küçədə atla gedən arabanı paylaşanda uşaqlar şokda mənə yazmağa başladılar ki, nə, bu nədir? Deməli, kinolarda bizə göstərilən New York, realda olan New York deyil. Bizə yalan deyirlər və s. Amma əslində yalan demirlər. Sadəcə hamı New York barədə danışanda böyük binaları və ya böyük şəhəri təsəvvür edir. Amma birincisi, New York ştatı tək New York şəhərindən ibarət deyil. Bilməyənlər üçün New York birinci ştat olub və sonra New Amsterdam adlı şəhəri New York City adlandırdılar ki, o city sözü ilə ştat ilə şəhəri ayıra bilsinlər. İkincisi isə ABŞ-da bütün kəndlər də mən hal-hazırda qaldığım kənd kimi deyil. Çünki adətən kəndlərdə də bizim kimi adi insanlar yaşayır. Amma biz hal-hazırda qaldığımız kəndin ərazisində isə çoxlu Amişlər yaşayır. Özünü Amiş adlandıran insanların seçdikləri həyat tərzinin nə dərəcədə sərt olmağı ilə fərqlənən növləri var. Amma mən bildiyim qədəri ilə bunlar elektrik, qaz və s. kimi müasir həyatın rahatlıqlarını işlətmirlər. Buna görə maşınları yox, köhnə vaxtlardakı kimi atlarla arabaları işlədirlər. Telefonları, şəkilləri olmur. Adətən fermerlərdir, çünki öz yeməklərini özləri yetişdirirlər və s. Bir sözlə, onların maraqlı həyat tərzləri var. Onların həyatları sizə maraqlıdırsa və daha da çox öyrənməyə istəsəz, sizə Becoming Amish, Return to Amish, Amish Mafia kimi şovlarına baxmağa tövsiyə edərdim. Ya da daha ciddi National Geographic-dən sənədli filmlərə baxmağa. Bunları tək ona görə bilirəm ki, mən özüm birinci dəfə bunlar barədə işidəndə və gözümlə görəndə çox təəccüblü qalmışdım və mənə şəxsən çox maraqlı gəldi ki, nəyə görə biz birinci dünya ölkələrindən biri olan saydığımız ölkədə kimsə yaşayaraq öz istəyi ilə üçüncü dünya ölkəsindəki kimi həyat tərzini seçsin. Nəysə, belə-belə işlər. Tarix və coğrafiya dərsi bitdim. Gedirəm səhər yeməyini hazırlamağa. Artıq fikirləşməyə başlamışdım ki, bəsdim mən kənddə oturmaqdan, öz evimə getmək istəyirəm, ürəyim istəyəndə 5 dəqiqənin içində ərzaq mağazasına getmək istəyirəm. Nəysə, onlayn sifariş edəndə çatdırılanı bir ayın içində yox, 2 günün içində gəlməsini istəyirəm. Amma növbəti gün xəbər aldım ki, bir dostumun analizləri COVID-19 ilə pozitiv qayıdıb və o heç New York şəhərinin özündə belə yaşamır. Orta əhalisi olan universitet şəhərciyində yaşayır. Düzdür, o cavandır və hal-hazırda özünü yaxşı hiss edir və fingers crossed hər şey yaxşı olacaq. Amma yenə də bu mənə xatırlatdı ki, nəyə görə hər halda məhz mənim vəziyyətimdə hələ də evdə, kənddə oturmaq lazımdır. Düzdür, Avropa və ABŞ-ın başqa hissələri artıq açılıb, amma New York kimi episenterin açılmasına hələ çox var. Bu arada ABŞ-ın başqa hissələrindən danışarkən, bəzi universitetlər artıq gələn avqust-sentyabr üçün, yəni ki, gələn payız semestri üçün elan ediblər ki, dərslər in person olacaq, yəni ki, uşaqlar universitetə getməli olacaqlar. Sadəcə semestrin qısa olmasını planlaşdırırlar və şükran günündən sonra bitməsini. Çünki gələn qışda vəziyyətin
yenə də biraz gərginləşməsini gözlənilir. Gələn qışdan New York'da vəziyyət hələ də belə olsa, artıq fikirləşirəm ki, bir neçə aylıq heç olmasa qış ayları üçün Florida'ya ya da ki başqa cənubi ştatlardan birinə gedəcəm. Çünki New York şəhəri hələ yaxşıdır, amma bu New York ştatının şimali tərəfində qışda 2 metrlik olan qar mənlik deyil. Amma nəyəsə çalışıram ki, bu kimi şeylərin dərdini əvvəlcədən çəkməyim. Çünki vaxtı gələndə qərar verərəm. İndi isə buna enerjimi sərf etməyə dəyməz. Yəni ki, hal-hazırda oxuduğum kitabda deyilən kimi, bir var Circle of Concern, bir də ki var Circle of Influence. Yəni ki, dünyada baş verənlər mənə şamil olan dairədə olsa belə, mənlik hal-hazırda edə biləcəyim, yəni ki, təsir dairəmdə yeganə olan şey hal-hazırda evdə oturmaqdır və fikrimcə bütün problemlərə belə yanaşmaq lazımdır. Əgər nəsə barədə hal-hazırda indi heç nə edə bilmirsənsə, oturub nigaran olmaqla sən heç kimə yaxşılıq etmirsən və əksinə özünə pislik edirsən. Bu arada kitablardan danışarkən kitab oxumaq vaxtıdır. Ümid edirəm ki, bütün bu quşların səs-küyünə baxmayaraq siz məni eşidirsiniz. Sizə danışmaq istədiyim o idir ki, bu kitabları oxumaq, kinolara baxmaqdan əlavə, bir çoxları məncə özünə online shopping adlı hobbini tapıb və mən tanıdığım ən simic adamlardan olsam belə bu hobbiyə qoşuldum və tamamilə lazımsız əşyaları almağa başladım. Düzünə qalsa özümdən heç gözləmirdim. Amma siz mənim videolarımdan, mənim xasiyyətimi birazca tanımısınızsa, bilirsiniz ki, mən nə isə edirəmsə, onun ən ekstrem variantını etməliyəm. Və eləcə də shoppingə gəldikdə də özümə nəsə, nə bilim, qızlar adətən aldığı paltarlar, make-up falan, bir sözlə nəsə balaca yox, özümə bu həftə pianino sifariş etmişəm. Okey, siz indi fikirləşə bilərsiniz ki, bəs problem nədədir? Məsələ isə orasındadır ki, mən onu çala bilmirəm. İndi sual, əgər onu çala bilmirəmsə, nəyimə lazımdır bu pianino? Yəni, düzünü desəm, nə vaxtsa uşaqlıqda çala bilirdim, amma sadəcə 1-2 mahnı idi və tək yaddaşımla çalırdım. Heç notları belə oxuya bilmirdim və təsadüfən bu yaxınlarda kinolardan birində pianino gördüm və ağlıma fikir gəldi ki, yenə çalmağa yaxşı olardım. Və 24 saatin içində e-mailimdə artıq çek var idi ki, pianino yoldadır. Odur ki, belə-belə işlər. Pul xərclədiyim üçün yenə öyrənməli olacam və proqres olsa sizinlə paylaşacağım. Bu arada sabahdan mənim növbəti challenge-im başlayır. 7 gün ərzində sosial şəbəkələri işlətməyəcəm. Fikirləşirəm bugün ofisə, daha doğrusu sadəcə bizim daha yaxşı interneti olan binamıza gedim və sosial şəbəkələrin dadını çıxarım ki, növbəti 7 gün ərzində dərdini çəkməyim və bir də sonra hiking eləməyə getməliyik və mən sizi özümlə mütləq aparacağım. I got so much back, I think I'm never running out, yeah. Bust me down a wood, bitch, I don't do this for no clout, hey. I got so much back, I think I'm never running out, yeah. Bust me down a wood, bitch, hey, hey. Warrior the Rover, I'ma do this for my soldiers. Doing shit I'm not supposed to, I got lean all in my soda. Tell me what's the holder, cause the Maddie need it right now. I got hoes on my line, copping bad just to get fucked down, hey. Smoking so much dope, it's coming in by the pound, yeah. Flows from the dome, they was provided by an ounce, hey. I've been at it all, I think I found the right sounds. Niggas got me fucked up, ayy, yeah. Can I get some more, please? No, they need some more heat. Maddie, turn it up now, I'ma need some more cheese. I'ma get it bucked, bitch, headed to the bus, bitch. I can't earn enough, ayy, please ask like I'm Andre. Baby, look my feng shui, running down the runway. Took off with a jump, ayy, I'm good in the crunch, babe. Sipping on a Sunday, passed out on a Monday.
up till I'm done, ay, yeah. Ay, switch up, girl, you dumb, ay, yeah. Ay, can I get some more, please? No, they need some more heat. Maddie, turn it up now, I'ma need some more cheese. Ay, can I get some more, please? No, they need some more heat. Maddie, turn it up now, I'ma need some more cheese. Yeah, I got so much back, I think I'm never running out, yeah. Bust me down a wood, bitch, I don't do this for no clout. Ay, heard you talking reckless, I'm just saying, watch your mouth. I don't take kindly to strangers, nigga, fuck up. I'm okay, that's no doubt, yeah. Hey, bitch, I'm okay, that's no doubt, yeah. Here's my boyfriend, you see these going to look at the other chick. When you really mean, nigga, all your problems get worked out, yeah. Can I get some more, please? No, they need some more heat. Manny, turn it up now, I'ma need some more cheese. Hey, can I get some more, please? No, they need some more heat. Manny, turn it up now, I'ma need some more cheese. You're gonna hold it from underneath, hey, too. Wow, your camera makes you so beautiful. What do you mean? You think I'm not beautiful without the camera? Of course you are, but let's go before you get in trouble. Okay. May I disturb your lovely dinner time? He doesn't care. Oh my god, this is such a cool view. He's electric. Ready? Yes. So nothing's happening. And the Oscar goes to... Look at his butt. You like his butt or my butt? Come here, bunny. Or what? I got stuck in your one. Did you have a phone to call someone? What am I gonna get for letting you out? Good night. Good night, bunnies. Good night.